Bismillahir Rahmanir Rahim. Hazreti Ali'nin salam oğlu İmam Hasan'a ünvanladığı 11. namədə ilk öncə həm özünün, həm də oğlunun bir sıra xüsusiyyətlərini sadaladıqdan sonra ona nəsihət eləməyə başlayır. Namə nisbətən uzun olduğundan, vaxt azlığını nəzərə alaraq həzrətin kağlamları arasından daha mühüm, nəzərə çarpan hissələrini oxuyub Az azıq izah eləməyə çalışacağam. Amma yaxşı olar ki, hər birimiz bir dəfə də olsa fürsət tapıb bu naməni əvvəldən axıra qədər oxuyaq. Həzrət Əli (ə.s.) -əl naməsində belə davam eləyir: "Fə innī usīkə bi taqwallāh, ay bunay, və luzūm amrih." Yəni ay əziz balam, sənə ilahi təqwaya riayət etməyi və Allahın əmrlərini yerinə yetirməyi tövsiyə eləyirəm. Believers kimi təqva aməllərin qəbul olmaq garantisidir. Quran-ı Kərim buyurur: "İnnamə yətaqəbbəllullahu minəlt-təqqîn." Yəni Allah yalnız təqvalılardan qəbul eləyər. Təqva olmasa bəsirət olmaz. "İn tətəqqəllahu yəcəlləkum furqana." Axirətə əvzuğa yığmaq istəyənlər üçün ən yaxşı əvzuğə elə təqvadır. Təzavvudu fa inna khayra zadd at-taqva. Ağzuğa yığın. Həqiqətən də ən üstün ağzuğa təqvadır. Təqva bəşəriyyətə bütün ilahi övlüyaların müştərək tövsiyəsidir. Allahın əmrlərinə itaat eləməyin özü də elə təqvanın göstəricisidir. Bir insan vaciblərə əhəmiyyət verir və haramlardan çəkinirsə, deməli təqvalıdır. Həzrət buyurur və imarati qalbika bi zikrih və al-ihtizam bi hablih. Sənə tövsiyə eləyirəm ki, Allahı xatırlamaq və onun möhkəm ipindən yapışmaqla qəlbini abad eləsən. Quran buyurur: Əla bi zikrillah tatma'innul qulub. Yəni qəlblər yalnız Allahı zikr etməklə aramlıq tapar. Allahın möhkəm ipindən məqsəd isə Qurani-Kərimdir. Həzrət buyurur ki, Qurandan möhkəm yapışmaqla, yəni ona əməl etməklə qəlbivi abadlaşdır. Allah bu dəyərli cəlamları hamımızın qəlbində təsirli eləsin. Vəsalamun aleykum və rəhmətullah və bərəkətuh.